Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizə çox sərfəli bir qiymətə bir gözəl mənzil təqdim edirəm. Mənzil yerləşir Ağpark yaşayış kompleksinin yanında 7 nömrəli məktəbə yaxın. Tam yaşayışlı 4 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Qazlı və kupçalı mənzildir. Ümumi sahəsi 57 kvadrat metr. Qanuni 2 otaqdan ibarət. Mənzilin birbaşa qonaq otağından başlamışıq çəkilişə. Yəni xüsusi zövqlə təmir olunub. Mənzil 45 min manata alıcılara təklif olunur. Sağ tərəfdə bizdə mənzilimizin yataq otağıdır. Burada isə mətbəxi. Mətbəxdən eyvana çıxış var. İndi isə mənzilin hamam tualetinə baxaq. Bu da hamam tualet. Bir daha qeyd edirəm ki, tam yaşayışlı, yeni tikilmiş 4 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 57 kvadrat metrdir. Qanuni 2 otaqdan ibarətdir. Alıcılara 45 min manata təklif olunur. Videomuzu izlədiyiniz üçün sizə təşəkkürlər və kanala abunə olun ki, gündəlik yenilənən videolarımızda sizə dərhal baxa biləsiniz.